Nəriman milli komanda forması ilə 5-ci oyununu keçirir. Hələ ki qol hesabını açmayıb millimizdə. Bir də ki bugün bu hadisə baş verəcək. Məncə hücumçularımızın məhsuldar oynayacağını ümid edirik. İkinci kez Nazon Piero ilə paslaşdı. Haiti hücumdadır. Nazon sağ cinaha ötürmə verdi. Elvin Cəfərquliyev topu ala bilmədi. Ardından cərimə meydançamıza daxil oldu. Haiti futbolçuları zərbə etdi. Bucaqdan qayıdan top və top qapımızdadır. Top qapımızdadır. Qol qeydə alınır. Fransi Piero hesabı açdı. Erkən qol buraxırıq. Haiti yığması ilk dəfə belə təhlükəli şəkildə oyun epizodunda qapımıza yaxınlaşdı və dərhal hesabı açdı. Şahrudin Məmmədəliyev ilk zərbəni dəf etdi. Amma top düz Piero'nun önünə düşdü. O da boş qapını dəqiq nişan aldı. Gəlin izləyək epizodu. Burada Nazonla Piero paslaşdılar. Daha sonra sağ cinaha çevirdi hücumu Nazon. Elvin Cəfərquliyev topu ala bilmədi. Daha sonra Bədavi Hüseynovu da yerdə qoydu. Haitili futbolçu offside də yox idi görürük təkrarda və Şahrudin Məmmədəliyevdən qayıdan topu Fransi Piero qapıya göndərdi. Ötən yay Maccabi Haifa komandasının heyətində sabahla maçlarda iştirak etmişdi Piero və Bank Respublika Arenada komandasının vurduğu qollardan birini də vurmuşdu. 0-1 Lucius Donditson. Ondan böyle futbolcu və son qol vurmasının ən böyük pay sahibi oldu. Milli komandamız hücuma keçir sol cinahda. Müdafiə anlamında yaxşı qoşu Cəfər kritik müdaxiləsi deyil onun, amma hücumların qurulmasında onun da iştirakı hələ heç nə vermir. Donditson indi korneri yerinə yetirir. 5 futbolçu var. Cərimə meydançamızda ötürmə gəldi. Ön direğe başla zərbə və 0-2. İkinci top qapımıza daxil olur. Kornerdən standart vəziyyətdən növbət dəfə və yenə də Fransi Piero fərqlənir. Dublə imza atır. Haitili forma. Oyunun gedişatının məntiqindən irəli gəlmirdi bu qol desək, yəqin ki, yalan olar. Etiraf etməliyik ki, ikinci hissənin əvvəlindən təşəbbüsə malik tərəf məhz Haiti yığması idi və hər şey ikinci qolla yekunlaşdı. Piero kimi hücumçunu bu şəkildə kornerdən sonra tək saxlamaq, düz qapının önündə, qapçı meydançasının daxilində belə sərbəst hərəkət etməsinə imkan vermək əlbəttə ki, bağışlanmazdı. Piero da bağışlamadı. Yeri gəlmişkən yenə də Donditson qolda iştirak etdi. Bu dəfə ötürməni verdi birbaşa. Güclü zərbə. Yığır Elvin Cəfərquliyev. Elvin yerə yıxılır. Hakimin qərarı davam, heç nə yox. 0-2 şəkildə jesti ilə oyunun sonuna işarə etdi Kadir Sabır. Olacaq dəqiqələrdə Elvin Cəfərquliyev dəfələrlə yarım saat epizodlarda penaltiləri qazandırıb komandalarda. Həm milli komandada bunu görmüşük, həm Qarabağda. Bu dəfə Kadir Sağlam qayda pozuntusunun olmadığı fikrindədir. Piero. Piero yeni cərimə meydançamızda. Donditson. Zərbə imkan verməyək. Zərbə indi gəlir və 0-3. 0-3. Fiyasko. Mehdi Hüseynzadə adına Sumqayıt şəhər stadionunda tarixi maçda ilk dəfə Sumqayıtda meydana çıxan Azərbaycan milli yığma komandası Haiti ilə oyunda növbəti məğlubiyyətini alır. Artıq bunu əminliklə söyləmək olar. Hər şey bax buradan başladı. Sözsüz, burada qayda pozuntusu yox idi. Yox idi. 4 Haitili futbolçu ard-arda təxminən 7-8 ötürmə verdi. Cərimə meydançamızın həndəvərində və daxilində heç kim topu ala bilmədi. Və cərimə meydançasının kənarından çox da qüvvətli olmayan zərbə ilə 3-cü qolu vurdular. Hətta sarı vərəqə indi Elvin Cəfərquliyevə göstərilir. Çox güman ki, son epizodla bağlı etirazlara görə və qırmızı vərəqə. Qırmızı vərəqə. Hətta azlıqda qalırıq. Bax belə. Elvin Cəfərquliyev yenə də intizamsızlığa görə, artıq danışmasına görə komandamızı meydanda azlıqda qoyur. Qolu isə yeri gəlmiş 17 nömrəli futbolçu Denli Jean-Jacques vurdu, amma bu artıq bizim üçün heç bir məna kəsb etmir. 0-3. Danışan tablo var.